Nəql olunub ki, bir gün Həzrət Əli əleyhissalamın sadiq tərəfdarlarından, həm də qoşun sərkərdələrindən olan Malik Əştər Kufə bazarından keçirdi. Başında dəri əmmamə və əynində də dəridən hazırlanmış köynək vardı. Bazar cəmaatından biri onu tanımırdı və bu üzdən də ona məsxərə ilə nəzər salıb, o cənab gedən tərəfə kəsə yatdı. Malik ona bir söz demədi və oradan keçib getdi. O kişiyə dedilər: "Heç bildinmi bu hörmətsizliyi kimə etdin?" Dedi: "Yox." Dedilər: "Bu şəxs Əmir əl-Möminin Əlinin dostu Malik Əştər idi." Həmin şəxsi qorxu və titrəmə tutdu. Qərara gəldi ki, Malikin ardınca gedib onu tapsın və üzr istəsin. Malik məsciddə namaz qılırdı. Elə ki, Malik namazını qılıb qutardı, həmin kişi onun ayaqlarına düşüb öpmək istədi. Malik dedi: "Nə olub?" Həmin kişi dedi: "Etdiyim cəsarət üçün üzr istəyirəm." Malik dedi: "Eybi yoxdur. And olsun Allaha, mən məscidə gəlməyəcəkdim. Sadəcə sənin o hərəkətinə görə gəlib dua etdim ki, Allah səni bağışlasın."